Azərbaycan dövlətinin məhz gənclərə, cəmiyyətimizə qayğısıdır ki, belə bir gözəl bir rəqəli gənclər ev var. Və mən ilk dəfədir burada oluram. Bu da çox sevindiricidir. Biraz tədbirimiz də məhz bu gənclər evini tapmaqdan yana olan çətinliklərlə ləngidir. Buna görə də üzrünüzü sayın. Bugün əziz gənclər, əziz ziyalılarımız, əziz tədbir iştirakçıları, müasir inkişaf ictimai birliyinin təvazökarlıqdan uzaq da olsa sayın etdirdiyimiz növbəti tədbirlərindən biridir. Biz 2005-ci ildən başlayaraq, artıq 10 ildən, 12 ildən çoxdur ki, bu cür tədbirlər, görüşlər, müzakirələr keçiririk. Və bu tədbirimiz Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə yardımı ilə olan ermənilərin müsəlmanlara, xristianlara və yəhudilərə qarşı törətdiyi soyqırım faktlarının həm yerli ictimaiyyətə, yerli ictimaiyyət sizlərsiz bu gün tədbirdə işləyirsən, beynəlxalq ictimaiyyətə çatdırılması layihəsinin növbəti layihə çərçivəsində 4-cü və sonuncu tədbiridir. Hamınızı bir daha salamlayıram. Adından bəlli olduğu kimi bu layihə, indiyə qədər biz daim mediada, sosial şəbəkələrdə, elm araşdırmalarda və ali məktəbə əksəriyyətiniz, ali məktəblərdə təhsil alırsınız. Keçirilən tədbirlərdə ermənilərin məhz müsəlmanlara qarşı soyqırımından bəhs olunurdu. Türklərə, azərbaycanlılara və bu qəbildən olan, qrupa qarşı olan soyqırımı ilə bağlı bəhs olunurdu. Amma bizim bu layihəmiz həm yahudilərə, həm xristiyanlara qarşı, nə qədər qəlbə görünsə də, ermənilərin törətdiyi soyqırımından bağlıdır. Bizim kitabımız nəşr olunub, bu ilə bağlı ermənilər, müsəlmanlar, xristiyanlar, yahudilərə qarşı soyqırımı kitabı. Müəllif bizim gözəl ziyalımız, araşdırmaçımız, təhsil problemləri qəzəti əməkdaşı Xəqan İsmail. Mən dedim, bu sadəcə bizim bu layihə çərçivəsində 4-cü və sonuncu tədbirimizdir. Bizim ilk tədbirimiz Bakı Dövlət Universitetinin Tarix Fakültəsində həmin fakültənin dekan başda olmaqla müəllim, tələbə, professor heyəti ilə olan müzakirəmiz olunmuşdur. Daha sonra Pedagoji Universitetinin Tarix və Coğrafiya Fakültəsində bizim İkinci tədbirimiz olmuşdu. Digər bir tədbirimiz bizim Şamaxı rayonunda, ki bu kitabda da Şamaxı rayonunda olan dəhşətli soyqırım faktları yer alıbdır. Şamaxı rayonunda orada yerli ictimaiyyətlə görüşümüz oldu. Orada keçirdik növbəti tədbiri və bu dördüncü tədbiri bugün daha çox Binəqədi ictimaiyyəti, Binəqədi gənclərinin iştirakı ilə keçiririk. Mən bu tədbirin təşkilində Maliyyə Dəstəyi Şurasını qeyd elədim. Təşkilatı dəstək olaraq biz Binəqədi rayon İcra Hakimiyyətinin başçısı Cənab Xaləddin İskəndarova müraciət eləmişdik. Başda Xaləddin müəllim olmaqla İcra Hakimiyyətinin rəhbər heyəti, Binəqədi yap sədri Ramiz müəllim Göyüşova, Binəqədi gənclərdən, Binəqədi gənclər idarəsinə və Binəqədi gənclərdən onun əməkdaşlarına təşəkkür edirəm ki, təşkilatı dəstək verirlər və sizlərə də iştirakınızdan dolayı təşəkkür edirəm. Müasir İnkişaf İctimai Birliyi bayaq çıxışımda qeyd elədim. 2005-ci ilin iyun ayının 5-dən etibarən bu cür çoxsaylı tədbirlərin, görüşlərin həm Bakıda, həm rayonlarda, həm xaricdə, Gürcüstanda, Türkiyədə, Rusiyada təşkilatçısı olurdu. Və təşkilat haqqında uzun danışmaq istəmirəm. Bizim həm dialog.info saytından iki dildə, Azərbaycan və Rus dillərində yayınlanır. YouTube-da Dialog TV-dən, o artıq yeni başlayıbdı fəaliyyətə. Türk Eli jurnalı ki, bizim təşkilat onu nəşr edir. Təşkilat tərkibində fəaliyyət göstərən Milli Kimlik Araşdırma Mərkəzi var. Onun bir neçə müzakirələri olub da araşdırmaçıların, alimlərin iştirakı ilə onlar orada təmsil olunurlar. Təşkilat tərkibində fəaliyyət göstərən Vətənpərvər Gənclər Klubunun fəaliyyətlərini qeyd eləmək istəyirəm. Və eyni zamanda bizim təşkilatın təşkilatçılığından QYT Şurasının da dəstəyinə bu 6-cı layihədir. 2009-cu ildə QYT Şurası yaranandan hər dəfə bizim layihələri dəstəkləyiblər və onlara Binəqədi rayonunda millət vəkili olan Azay müəllim Şuran sədridir. Təşəkkürümü bildirirəm. Bu layihələrdən ən önəmlilərindən biri gənclərin vətənpərvərlik hissləri gücləndirilməsi istiqamətində olan layihə olubdur və biz onun yekununda bir konseptual sənəd hazırlayaraq Prezident Aparatının Nazirlər Kabinetindən müxtəlif qurumlara göndərmişdir. Eyni zamanda tarix dərslikləri ilə bağlı bizim 2011-ci ildə layihəmiz olmuşdu. Bu yaxınlarda bilirsiniz, bir o ilə bağlı bir ciddi ictimai müzakirələr getdi sosial şəbəkələrdə.
tarix dəstiklərindəki nöqsanlarla bağlı məqamlarda. Biz bunu 2011-ci ildə araşdırmışdıq. Bu faktlar internetdə də yerləşdirilib, arzu edən üçün də göndərə bilərik sonra e-maillərimizə versin. Və gen modifikasiya olunmuş məhsullarla bağlı bizim layihəmiz olmuşdur. Sizə hər halda müəyyən bir qrupumuza çatdı. Bukletlərdə bunlar qeyd olub. Eyni zamanda zərərli vərdişlərlə bağlı. Bu layihəmiz isə bir xüsusi önəm və əhəmiyyət daşıyır digərləri ilə yanaşı. Və bunun bir beynəlxalq əhəmiyyəti də var ki, ermənilərin tək bizə qarşı deyil, artıq bütün bəşəriyyətə qarşı bir soyqırım elədiyi faktlar ortaya çıxır. Bu xristiyanların içərisində biz rusları da qeyd edə bilərik, yunanları da, gürcüləri də və siyasi soyqırıma məruz qalmış almanları da, eyni zamanda başqa bir dini qrup olan yahudilərə qarşı kütləvi soyqırımdan bəhs edir. Kitab Azərbaycan dilində çap olunub və ingilis dilində olan versiyası çapdadır. Deməli, başlamaqla hamıya məlumat üçün demək istəyirəm ki, sabah biz onu da mətbəədən götürəcəyik. İngilis dilində olan versiya beynəlxalq ictimaiyyət üçün nəzərdə tutulub. Diaspora Komitəsinin xətti ilə xaricdə, Avropada, Amerikada və digər ölkələrdə yayılması üçün. Mən qısa olaraq bunları sizə söyləmək istəyirdim. Fəqan müəllimə söz verəcəm, araşdırmaların müəllifi, kitabın müəllifi. Bizim bu istiqamətdə, bu bir yeni istiqamət sayılır elmdə. Tarix institutu da bunu təsdiqləyib. Bizim tədbir keçirdiyimiz tarix fakültələri də bu faktı təsdiqlədilər ki, bu elmdə, tarix elmində Fəqan müəllimə araşdırmaları bir yeni istiqamətdir və mən də çox qürur duyuram ki, bu yeni istiqamətin ictimaiyyətə çatdırılmasını Müasir İnkişaf İctimai Birliyində rol olur. Mən sizə söz verirəm, buyurun, fikirlərinizi söyləyin. Sonra hər halda auditoriyadan sual, kim olarsa onları da bilirəm. Bir daha salam verirəm, iştirak edən gənclər və yenə qədərlərinin səlahiyyətli nümayəndələr, bundan başqa qonaqları, ağsaqqalları, alimləri. Bizim bugün yığışdığımız və sizinlə müzakirə etdiyimiz mövzu, yəni sizin həyatınızda, Türk dünyasının gəncliyin həyatında taliyyə yüklü məsələdir. İnsanın birinci tələbatı bioloji tələbatsa, başqa tələbatı onun torpağı ilə bağlı, onun milli kimliyi ilə bağlı və s. məsələlərdir. Burada bunlar heç də hansısa təkcə bir vəhşilik səbəbindən baş vermir. Soyqırımlarda məqsəd var, etnik təmizləmə. Yəni bu xalqı bu coğrafiyadan təmizləyib, onun ərazisini, onun mədəniyyətini məhv edib, onun yerinə, məsəl üçün, hansısa bir işğalçı qüvvələrin yerləşdirilməsi, başqa xalqların orada məskunlaşması və başqa etnik qüvvələrin o coğrafiyaya yerləşməsi. Yəni, kiminin yaşaması, kiminin yüksəlməsi, kiminsə məhv olması üzərində qurulmuş bir məsələdir. Təsəvvür edin ki, soyqırma uğratmaq üçün Azərbaycan xalqını, türk xalqlarını ermənilər özləri acizdirlər. Ermənilər bunu bacarmazlar, heç vaxt. Amma ermənilər həmişə böyük savaşlarla, ermənilərin törətdiyi soyqırmanın əksəriyyəti Birinci Dünya Müharibəsi zamanı baş verir. Birinci Dünya Müharibəsində Türkiyəyə qarşı və Türkiyənin müttəfiqlərinə qarşı birləşmişdir. Fransa, Rusiya, Böyük Britaniya və onların koalisiya ortaqları. Məqsəd nə idi? Çanakkala savaşı dedikdə hamının tükü, belə deyək, biz duruq, hamının, yəni ki, tüm varlığı yerindən oynuyor. Bunlar hamısı bir məsələdir. O yanda Çanakkalada məsələni həll eləmək, türkləri Anadolu'dan çıxartmaq, soyqırma uğratmaq, o coğrafiyaları ermənilərə, o başqa xristiyanlara dövlət olaraq parçalayıb vermək. Baxın, Türkiyənin parçalanmasından sonra nə gözlənilir? Kiçik bir coğrafi ərazi, Ankara və yanında çox kiçik bir, belə deyək ki, torpaq hissəsi, geridə qalan Qərbi, İngiltərənin, Yunanistanın, Cənubu Fransanın, İtaliyanın, Şərqi, geridə Britaniyanın, Ermənilərin və s. və s. Bugünkü Türkiyə desəniz,
İstanbul yoxdur orada, Adana yoxdur orada, Kars yoxdur, Erzurum yoxdur. Bir Ankara, bir də ki, bazı bir coğrafya. Allah Türkiyə budur. Onlar belə bir Türkiyəni yaratmaq istəyirlər. Ona görə Çanak Qarabastanı axşam sabah illər keçdikcə dünyanın ən müthiş səkət aslanlarındandır. Ona görə ki, Çanak Qalada, birinci bu savaş başladı Çanak Qalada 15-ci ildə, 14-15-ci illərdə. Təsəvvürlən Çanak Qalada yer Türklər dayanmasaydı, təbii ki, o vaxt Türk olsa gəlib burada bizi soyqırmanın sahibimiz idi. Günlük Azərbaycanda Türkləri Urmiya bölgəsində, Xoyda, Səlmasda qutara bilmiz idi. Dağıstandakı Azərbaycanlıları, müsəlmanları qutara bilmiz idi. Başqa sözlə, Anadolu, Günlük Azərbaycan, İran bölgəsi, Qafqazlar, Qafqazlar bədəlikdə indiki Ermənistan bölgəsi, Azərbaycanlar yaşayır əksəriyyətində, Qorçalı, Qarayazı, Axalçələr, Gürcüstan bölgəsində Azərbaycanlar yaşayırdı. Və bizim buralar, Bakı, Şamaxı, Qubal, Əsər, Lənkəram, Səryam, Qarabağ, yəni bütün bu bölgələr hamısı, deyək ki, hədəfə alınmışdı. Ancaq bütün bu coğrafiyada, dediyim ki, ermənilərə güc verən nəyi? Ermənilər həm İngiltərənin himayəsində, həm Rusiyanın, həm Fransanın himayəsində uçurdu. 250 minə yaxın erməni rəsmi olaraq Qafqaz cəbhəsində Rusiya ordusunun tərkibində Rus mundiri ilə, hərbi mundiri ilə, Rus hərbi geyimi ilə rəsmi olaraq Rus ordusunun tərkibində avtonom, ayrıca müstəqil, yarı müstəqil bölgələr şəklində vuruşurdular. Vuruş zamanı vuruşurdular, amma harasa işğal olunan zaman gecələr çox qaçırdılar. Öz Rus hərbiçi komandanlarından gizlin Türk kəndlərində, Azərbaycan kəndlərində və s. soyqırma deməli həyata keçirirdilər. Ərzincanda və s. Bax, bu kitabın özündə İsveçdə çap olunmuş məqalə var. Kitabın özündə də mən onu Türkiyə alıqlarından aşkar edəmişəm. Orada da göstərir ki, İsveç məhbuatı yazır ki, Ərzincanda ermənilər türklərə qarşı soyqırma. Deməli, törədiblər. Avrupa bu günləri, Avropaya biz gedəndə Avropalılar çox vaxtı ermənilərin tərəfində durur. Biz bunu anlayıb. Məyyən edə Türklər çox coğrafiyaları fəth ediblər. Avropanın özünü dəfələrlə Türk deməli, etdik boyları fəth ediblər. Hunlar və s. və s. Amma bu başqa bir məsələdir. Amma bugünkü həqiqət başqa məsələdir. Biz o türklərin o fatihliyinin işğalçılığını biz damırıq ki, fikir də qalır. Tarixdə qalıb. Rusiyada işğalçı olub, Türkiyada işğalçı olub zaman-zaman. Bunlar başqa faktor. Bir de var soyqırma. Rusiya işğalçı olanda bir bölgəni zəbt edir. Ya da Türkiyə zəbt edir. O bölgə təslim olanda başı boyu idarə edir. Onu öz nümayəndələrini qoyub idarə edir. Ama ermənilər necə? Bir bölgəni tutdularsa, tas soyqırma olarlar. Tabi olanı öldürürlər. Öldürənə də insan kimi öldürürlər. Məsəl üçün, ta Şamaxıda məscidə doldurublar, qız qadınları, uşaqları, böyle yandırırlar. Sonra çıxardırlar, bizim istəyəm, hamısına namussuzca davranıblar, qaçan güləliblər. Ya onlar samalar bağlamaq, qaynar samalar bağlamaq, hamilə qadınların güləyəmə, hər bir. Zəngəzurda yolu bildirmək üçün balıqdan uşaqlara deməli xəncəri vurublar ki, bax buradan gedərsən o yolu taparsın. Yəni ki, bunlar biz nə gördük? Tarix təkrar oluna bilər. O halda ki, səhvlər təkrar olunsun. Qarabağda cəmaat görmüş ki, ermənilər silahlanmış. 17-ci ilə bir artı materiallar deyir ki, Qarabağ əhalisi gördü ki, qonşu erməni kəndləri silahlanmış. Amma deyir ki, bunlar başa düşmədi ki, Ermənilər kəndləri buna qarşı sıralanır. Özcə kim var orada, kime qarşı sıralanacaq? İnsan düşünmür. Öz şəxsi təsərrüfatına alıqda olur. Şəxsi işinə alıqda olur. Bugün bizim Azərbaycanda da bəzi insanlar bu cürdür. Öz şəxsi biznesinə bir alıqda olur, bir şəxsi həyatına, bir nə bilir. Da başa düşmür ki, elə bir zaman gəlir ki, elə bir zaman gəlir, İraq-İraq məsələsində. Gəlirlər o vəzifəli şəxsi də, o biznesmeni də, onun ailəsini tamar edirlər, torpağını da alırlar, başqa bir bayrağı sancıb gedirlər. İstanbulda 19-cu ildə İngiliz bayrağı da alınırdı.
20-ci əhişdirlər. Və türklərin bizim şəhərlərini alqa almışlar. Bir Ankara bölgəsi yan yörədə biraz şərqdən aboldu bir qisim yer. Atatürk, sonra onun silahdaşları, Kazım Qara Bəkir Paşa, İsmət İlyonu babaşqaları toparlandılar, xalqı ayağa qaldırdılar. O boyda İngiltərə, Yunanlar, Fransa, İtaliya, Rusiya, hamısı sökülmüşdür bunların üstünə. Yeni Zelandiya, Kanada, sonra bu Avstraliya. Yəni bütün imperialistlərin həm də o koloniyaları, müstəmləkələri, tüm vəsaitləri ilə ordularına kömək edir. Ancaq türk xalqının iradəsi, hansı ki Çanakkale'da, mən özüm doğmuşam Çanakkale'da, bir kvadrat metrə 6000 mərmiş, 6000 insan orada tab gətirə bilməzlər. O qədər, məsələn, gəmilərlə gəlir mərmiləri atırlar, top mərmiləri. Orada nə qursan, səngər də qursan dağılır. Türklər yazılır axırda, qumdan təpələr düzəltmişlər ki, qumdan. Atanda qumlar o, belə deyək ki, sənariyyatların, şeylərin, o ağır silahların, ateşlərin cilovlaya bilir, özündə sönür və ömür kesə boyunan da dağılır. Demək istəyirəm ki, təbii vasitələrdən, məsələn, istifadə edərək, Türk dünyası tab gətirdi, başqa, ön cərbə, Türkiyə olmaqla. Bugünün Orta Asiya səfirliklərində də görüşlərim olanda bəzən görürəm ki, eləsi var ki, bir də sor yanaşır bu məsələlərə ki, bizə nə aidiyyət var? Deyəm, ön cəhbə Türkiyədir. Ermənilər həmişə çalışırlar, məsələn, Yahudiləri, Xristiyanları erməni soyqırı iddialarına görə öz tərəflərinə çəkələr və soyqırını tanıdırlar və sonradan bunu, belə deyək ki, beynəlxalq bir qərarla Türkiyənin üzərinə bir cəza uyğunluyalar. Yəni, Türkiyənin günahkar olduğun, tarixi günahkar olduğun, erməni soyqırında günahkar olduğun dünya qəbul eləsin və sonra nə olacaq? Deməli, cəzalandırılmalıdır. Cəzalandırılmalıdır nə deməkdir? Artıq bunun ermənilər olan bölgəsi ermənilərə verilməlidir və başqa bölgələrdə də təbii ki, Yunanlar deyəcək, burada bizimdir və başqa-başqa, orada da ki, PKK-nı qaldıracaqlar və s. Yəni, bir, onları artıq siz də bilirsiniz ki, günümüzdə hər gün yaxın şərqdən faciəli xəbərlər gəlir. Ona görə də bu məsələlər bizim həyati əhəmiyyətli bir məsələlərdir. Ermənilərin də təkcə bizə qarşı yox, bütün bir çox coğrafiyalarda, yəni Türkiyədən götürmüş ta Orta Asiya qədər, hətta Orta Asiya da soyqırım törədiblər, onu da Rusiyanın deməli hərbi geyimlərində. Bu nə deməkdir? Məsələn, Rusiya qərar verir, deyir ki, orada orada Türkistan muxtariyyətini biz devirməliyik. Bu, əmr budur. Daşınaqlardan da orada cəlb edirlər. Daşınaqlar orada artıq ayrıca avtonom, yəni muxtar bir bildiklər şəkildə qoşulurlar, amma sonradan öz bildiklərini edirlər. O devrildi, təslim oldu, çünki böyük qüvvə gəlir üstünə, Rusiya gəlir. Təslim oldu, təzə yaranıb, istəyib toparlanan. Toparlanan bilmir, kömək yoxdur. Böyük nizami qüvvə gələndə üstünə toplantıqla artıq bu gücü çatmır. Gücü çatmır, müfəqqəti tabi olur. Tabi olanda bu baxmır, tabi ol, deyə olmaz. Bu bölgənin qılısına keçilir. Təsəvvür edin ki, orada elə bir cada deyə bir alət var. İndiki belə bir fisması, tək maşını kimi bir şey, köynə primitivi. Alıca uşaqlar oradan keçirilmişlər. Oradan kesin olayın nasılsa, ermənilər, yəni daşnaqlar. Demək odur ki, yəni bütün bu məsələyi bilmək lazımdır. Öncə tarixi bilmək lazımdır. Xalqın başına gələn keçmiş fəlakətlər bilmək lazımdır. Gürcə alimlər də deyir, tarix təkrar oluna bilər. Ona görə də mənim bu kitabın adında Gürcə alimləri deyir. Bu əslində böyük bir kitabdır, Ermən məsələsi Türk müsəlman soyqırımı. Bu kitabın içindəki ermənilər, müsəlmanlar, xristianlar və yahudilər soyqırımı bölümləri burada ayrıca xarici təqdim etmək üçün qruplaşdırılır. Amma böyük formatda olan araşdırmalarda, onlar tanış olandan sonra dedik ki, Gürcüstanın və Türkiyənin, Azərbaycanın milli təhlükəsizliyi üçün gələcəkdə önləyici tədbirlər almağa yəni bizim kitabımız çox mühüm tədqiqat bazasıdır. Nə deməkdir o? Yəni, devlət orqanları, kəşfiyyat, politologlar,
diplomatlar bu kitabı öyrəndiksə, buradakı tarix faktlardan görəcəklər ki, Gürcülərin o vaxt başına nə fərqətlər gəldi, Türklərin başına nə fərqətlər gəldi, Azərbaycanların başına nə fərqətlər gəldi, hansı səbəblərdən gəldi. Oradakı o boşluqları öyrənib, gələcəkdə necə ki, xəstəlik hansı səbəbdən baş verir, növbəti dəfə onu gözlədikcə, profilaktik tədbir aldıqca, bu təkrarlanmaya bilər, o pristup, o təkrarlanmaya bilər. Bu da onun kimi bir şeydir, bu da ictimai bir bəladır, bəlkə də bir beynəlxalq bir bəladır. Amma indi burada bizim vəzifəmiz nədir? Öyrənməklə bu öyrəndik, öyrəndikdən sonra biz addım atmalıyıq. Özünü müdafiə addımları, öz haqlarımızı tanıtma addımları. Biz artıq işğala uğramışıq, torpaqlarımızı geri qaytarmalıyıq. Birinci vəzifəmiz budur. Torpaqlarımızı geri qaytarmaq üçün BMT-nin qətnaməsi var, amma həyata keçirilmir. Bizə müharibə eləməyə imkan vermirlər. Gördünüzmü ki, adicə Cozuq Məcanlı ətrafında uğurlu hərbi əməliyyatlar oldu, Rusiyaya qarışdı. Rusiyaya qarışmasaydı, Azərbaycan gedərdi torpaqların böyük bir qismini hələlik birinci aşamada götürərdi. Ona görə də biz beləməliyik, həm hərbi hazırlığımızı gücləndirməliyik, həm diplomatik əksüzma keçməliyik. Diplomatik əksüzma keçərək dünyanı ermənilərin yəni, yanlış olduğuna inandırmalıyıq. Gəlin sabahları biz ermənilərə qarşı hərbi əməliyyat eləyəndə dünya desin ki, elə bunlar haqsızdır, xristiyanlara qarşı soyqırım törətmişdir, yahudilərə qarşı törətmişdir, o cümlədən də ki, türklərə müsəlmanlara qarşı. Ona bunlar çoxdan bunların haqqıdır ki, bu Azərbaycanların türkləri ki, bu ermənilərə deyək ki, öz haqlı cəzasını versin. Cəzası da nədir? Torpaqları işğal eləmək, yəni işğaldan təmizləmək. Amma təsəvvür edin ki, Amerika kimi bir devlət İraqa yəni haqsız olaraq hərbi müdaxilə edəndə, girəndə, işğal edəndə yalancı bir bəyanda bulundu. Dedi ki, İraqda kimyəvi silah var. Böyük güclü devlətdir, amma bunun da təbliğata ehtiyacı var. İnformasiya bazasını yaratdı, yalancı da olsa. Sonra girəndə ora, dünya şoka düşdü. Dünya fikirləşdi ki, hələ burada kimyəvi silah var, dünyanı təhdid edər bu kimyəvi silahlar filan. Dünya bunu fikirləşənə ki, o yerdə oranı tutdu. Yəni, bu nə demək istəyir? Güclü devlətin də təbliğata ehtiyacı var. Düz, o saxta yolu nələdir? Ancaq biz, türklər və başqa bizdə mütəbbi olan haqlar, güclər və s. öz haqlarımızı öncə dünyaya çatdırmalıyıq və ondan sonra da biz haqlarımızı tələb edən zaman həm tələb eləməliyik, həm də əməli hərəkətə keçməliyik. Tutaq şəhərbi əməliyyatlara başlamalıyıq və s. və s. Onun üçün də tarixi şərait yetişməlidir. Tarixi şərait yetişmək üçün də birinci faktorlardan biri nədir? Türkiyənin regionda güclənməsi. Türkiyə regionda güclənməksə, qüvvələr əgər balansı yaranarsa, o zaman Türkiyə, Rusiyaya müəyyən bir razılığa gələ bilər ki, hə, biz müdaxilə eləməyik, qoyun Azərbaycanla Ermənistan özləri həll edəsin. O zaman təbii ki, Azərbaycan hərbi əməliyyatlarla Ermənistanın üstünlük, özündə üstünlük yarada bilər. Bu, indi də bu üstünlük var bizdə. Amma sadəcə olaraq bizdə yəni çəkinmək var. Biz fikirləşirik ki, biz hücuma keçsək, müəyyən bir mərhələdə Rusiya qarışacaq. Çünki Rusiyanın da kəşfiyyatı da güclüdür. Rusiya kosmosda ordu saxlayır. Bəziləri deyir ki, Rusiya çürüyü filan edir. Çürüyü və başqa məsələlərdə çürüyü. İqtisadiyyatı zəif ola bilər, korrupsiya zəif ola bilər. İndi gətirəm, mən bunun zəruriyyətini mən dedim, hansı salandır. İndi keçək bunların konkret faktları, hansı faktlar biz sizə diqqətinizə çatdıracaq. Deməli, türklərə qarşı soyqırım uyğurlayan ermənilər Kars bölgəsində 1919-cu ilin aprel ayından etibarən İngilistərin köməkli hakimiyyət ərə keçib Kars vilayətində Rus və Yunan kəndlərinə qarşı soyqırımı törətmiş və Rus və Yunan ailəsinə qarşı çox, qız qadınlarına qarşı çox şərəfsiz davranmış və onlara qarşı etnik təmizləmə aparmış, onların mal mülkünü də əlindən alaraq onlar belə deyək ki, pərişan eləmiş. Onların da böyük bir qismi kimi də kimi qaçaraq canını qutarmağa çalışmış, kimi isə Rusiya dövlətinə müraciət etmiş ki,
bizi bu fəlakətdən xilas etməkdə, bizi bu bölgənin köçüb qapıda yerləşmək planında bizə köməklik göstərəsiz. Əks halda burada Daşnaq Respublikası yaranır, qan üzərindən və burada etnik təmizləmə aparılır. Bundan başqa növbəti ermənilərin növbəti xristiyan hədəfləri Gürcülərdir. Qərbi Gürcüstanda ermənilər 18-ci ildə Gürcülərə qarşı soyqırım törətmiş, 1993-cü ildə isə Abxaziya ordusu güya sıralarında, güya Abxaziyanın müstəqilliyi uğrunda. Amma əslində Baqramyan adına batalyon, orada 2000 nəfərlik batalyon Gürcülərin bir neçə rayonunda əməl başlı soyqırım törətmişdir, ikinci Xocalı hadisəsi törətmişdir. Bütün bu faktlar indi Gürcüstan istintaq orqanlarında yer alır. Həmin şahidlərin zərər çəkənlərin də bir qismi, onların əqrabalarının bir qismi necə bizim Xocalı hadisələrinin şahidləri var. Elə də Gürcüstanda Abxaziya hadisələrində soyqırıma uğramış Gürcülərin də qohum əqrabaları var, o hadisələrin də zərər çəkənləri var, iştirakçıları var. Bundan başqa ermənilər Qafqaz almanlarına qarşı da 1907-ci ildən etibarən siyasi terrora başlamış, onların öz daşnaqları maliyyələşdirmə tələbi ilə onları baskıda, silah altında saxlamışlar. Tabi olmayanlara qarşı isə terrora əl atmışlar. 1918-ci ildə isə Tiflisdə Alman bayrağını yandırmışlar. Gürcüstan, Rusiya, Azərbaycan, İran və başqa ölkələrin arxiv materialları əsasındadır. Ermənilərin növbəti soyqırım adlı yahudlara qarşı faşistlərin orduları sıralarında olmuşdur. 1941-45 savaşlarında olmuşdur. Bu da yüz minlərlə yahudlərə qarşı ermənilərin soyqırım törətdiyi həm Amerika müəllifləri, həm Avstriya müəllifi, həm də ki başqa qaynaqlardan, o cümlədən İsrail müəllifləri tərəfindən təsdiqini tapır. Bu məsələ niyə önəmlidir? Çünki ermənilər həmişə yəhudlərdən, bir də xristianlardan istifadə edib türklərin üzərinə gedirlər. Türklərin üzərinə getdikləri zaman türkləri problemə salacaqları anda Azərbaycan artıq, belə deyək ki, qalır belə bir söz verir, Afsarika. Yəni ki, Azərbaycanın arxasındakı Türkiyənin başına problem gəlsə, Azərbaycanın köməyi olmayacaq. Türklər, ermənilərin taktikası ona ibarətdir. Ona görə çalışırlar ki, birinci Türkiyəni sıradan çıxarsınlar. Amma hələ ki, görürsünüz ki, şükür yararına, Türkiyədə bütün xalqı ilə, çətinliklərlə, şəhid verildə də deyib ki, vətən sağ olsun. Bu millət elə belə millət deyil. Başqa millətlər ölümdən qorxur. Bir malını verərəm, əsgər gedərəm falan. Amma türklər deyir ki, vətən sağlayacaq. Onun görə də bizdə də həmin xarakter yaranmalıdır. Niyə görə? Bu torpaq hər bir şəxsi yetişdirə bilər. Əgər vətən sağ olsa, bir dənə Füzuli də gələcək, bir dənə Koroğlu gələcək, bir dənə Qaçaq Nəvdə gələcək. Yəni, vətən yetişdirir bunu. Üzeyir Hazməyəm gələcək. Amma vətən getdirsə də əldən, deməli, bu bütünlük, bu varlıq tamamilə tarixin ardında var. Var, latı xalqılar yer üzündən silinir. Ona görə Orta Asiyada da, 18-ci ildə fevralında eyni formada Rusiya ordusunun sıralarında olan ermənilər haradasa bir 150 minlə yaxın orada bizim Kokan bölgəsində türkləri soyqırıma uğratmışlar. Və əldə elədiyimiz növbəti arxiv sənədinin birində deyilir ki, Çar Rusiyası. Yəni, orada onlar mobil təşkilatlar formasında formalaşaraq çox aktiv, çox belə ümumi fonda malik, dünyanın bu başındakı bir ermənə hələ bir təşkil versə, o başına dərhal əmələ keçmək imkanlarına malikdirlər. Çünki onlarda, bilirsiniz necədir, mən əvvəl demişəm, onlarda dini qurumlar, sonra dini xadimlər,
siyasətçilər, ziyalılar, alimlər, partiyalar, iqtidar, müxalifət, bilmirəm kim, hamısı bir məxrəzdə, belə deyək ki, mövqə tutur. Əsas məsələdə, Qarabağ məsələsində, millət məsələsində, milli mənəvi dəyər məsələsində biz şəxsləri, məsəl üçün, belə deyək, sosial qrupları, fanları yəni göz ardı etməliyik. Bu bizim həyati məsələmizdir deyə göz ardı etməliyik. Ona görə biz də sizinlə bir yazılı sağlam, o zaman ermənilərin burada Şamiyanın başçılığı ilə deməli törətlər soyduğun zamanda etnik təmizləmə, yəni Azərbaycanları Azərbaycandan təmizləmə plan var idi, təsəvvür edib. Bakı götürülüb, Şamaxı götürülüb, Quba götürülüb. Şimala tərəf bütün ərazilər nəzarətdədir. Cənuba tərəf təniz götürülüb, Lənkərlər qədər götürülüb. Sonra göy çətəklərlə kimi Bakı Şamaxı yolu, Bakı Kürdəmir yolunun göy çətəklərlə yaxınlaşma həddi var. Oralara qədər hamısı götürülüb, nə qalıb? Kürüstü köprü keçilməlidir, Yevlax götürülməlidir, Gəncədir, Gəncədə də erməni məhəlləsi silahlanıb, Azərbaycan məhəlləsində savaşır. Qutqaşın tərəfdə, Qəbələ bölgəsində ermənilər silahlıdır, orada təhlükə törədilər. O yandan da Zəngəzurdan Andranik dəstəyir Qarabağ üzərindən hərəkət edir, Gəncəni bir neçə istiqamətdə boğurlar. Bu nə demək? Bu demək ki, Azərbaycan təkcə Bakı 31 mars soyqırımı söhbəti deyil. Azərbaycan devlətçiliyini Qafqazdan yox eləmək söhbəti. Və günü Azərbaycan, İran bölgəsini yox eləmək. Onun görə də yəni mən xahiş edirəm ki, diqqətlə fikir verək. Elm oxumaq, hər tərəfli, bugünkü dünyalı bilgilərə malik olmaq lazımdır. Ancaq tarixi, bir də ki, milli kimliyi təşkil etmədən biz gələcəyə vara bilməliyik. Çünki biz də özünə məxsus qaldıq. Təsəvvür edin, bizim müqamımız yer üzündə onun analoğu yoxdur. Yəni biz elə bir qaldıq ki, bizim şairliyimizin gələn analoğu yoxdur. Yəni biz özünə məxsus qaldıq. Ona görə bizim özünə məxsusluğumuzu yaradan verildi. Bölgəmiz də özünə məxsusdur. Görün, nə ilə zəngin bizim təbii şərtlərimiz var. Yəni, bu elə-belə deyil, bunu yaradan bilir. Biz də bunu qorumaq üçün, gələcəyi daşımaq üçün biz də o qovuşların, o qədim sədalarından gələcəyə biz xəbər aparmalıyıq. Nə ilə? Öz varlığımızı qorumaqla, mədəniyyətimizi inkişaf elətdirməklə, milli immunitetimizi, milli kimliyimizi gücləndirməklə. Yəni, bunların mənası budur, məqsədi budur. Ona görə mən də sizə təşəkkür edirəm ki, diqqətlə fikir verə bildiniz məsələlərə. Məsələlər ciddidir. Burada da pessimizm olmamaq lazım deyil. Öyrənirik, özümüzü müdafiə edirik. Yəni biz burada heç nədən qorxmuruq, məğlub durumunda da özümüzü hiss etmirik. Çox sağ olun.